Fərhad bəy, Əli Kərimli ayın 19-una miting çağırış etdi. Sizcə bu mitingə hal-hazırda ehtiyac var mı? Bilirsiniz, hər kəsin hüququdur miting çağırışları etmək. Yəni, mitinglər partiyaların, təşkilatların, hərəkətlərin, fərq etməz partiya birliklərinin şəxsi, yəni, işidir. Yəni, onlar ola bilsin, AXÇP-də müzakirə olunub, qərara gəliblər ki, vaxtı da yeridir. Və onlar müraciət ediblər, mən də normal baxıram, yəni, hər kəsin hüququdur. Müsavat partiyasına miting açıqlaması verdi, amma icazə vermədilər. Ümumiyyətlə, bu cür məsələlər hüquqi müstəvidə necə həll olunur? Hüquqi müstəvidə məhkəməyə verilir və Azərbaycanda müstəqil məhkəmə olmadığı üçün bu gəlir Avropaya qədər çıxır və ancaq Avropada ona qərar verir. Azərbaycanda, yəni indiyə qədər bir presidiyyət olmayıb ki, Azərbaycan məhkəməsində bu qərar, belə deyək, itham edən tərəfin xeyrinə olsun. Mehman Hüseynov məsələsi ilə bağlı Avropada Azərbaycana hər hansı bir şəkildə təzyiqlər olacaqmı? Eyni zamanda da onun fonunda etmək istədikləri mitinglərə icazə verilməsə, bu da bizə müəyyən problemlər yarada bilərmi, yəni beynəlxalq təşkilatlar tərəfindən? Yəni, heç bir təzyiqlər olmayacaq. Fərdi adamlar təbii bu deyirlər, təşkilatlar protokol qaydası bəyanat verirlər, amma təzyiqlər olmayacaq, yəni ciddi təzyiqlər olmayacaq. Ümumiyyətlə, Azərbaycan hakimiyyəti üçün heç bir təzyiqlər olmayacaq və bu mitinglara razılıq verilməsə də yenə də heç bir hakimiyyət üçün heç bir problem olmayacaq. Çünki xalq oyundan kənar vəziyyətdədir, özünü saxlayıb orada. Xalq oyunda olmayana qədər kiminsə mitinguna razılıq verməmək, kiminsə cinayət işinin artırılması hakimiyyət üçün, qərbdən kimsə hakimiyyətə nəsə deməsi hakimiyyət üçün heç bir problem yaratmaz. 2019-cu il girən gündən artıq kifayət qədər siyasi fəallar və jurnalistlər belə demək olar ki, həbsə də düşüb kifayət qədər pul məbləğdə cərimə də ödəməli olublar. Yəni, daha doğrusu cərimə olublar. Sizcə 2019-cu il bizə nə vəd edir bu cür gedişatda? Bu cür gedişatlar heç nə vəd etmir bizim üçün. Sadəcə olaraq xəbərlər yayılır ki, 2019-cu ildə parlament seçkiləri ola bilsin. Bəli, parlament seçkiləri, hətta mart ayı deyilir. Parlament seçkiləri olsa, Azərbaycanda yeni bir siyasi canlanma baş verə bilər və siyasi baxımdan Azərbaycan maraqlı bir əvvəlki illərdə müqayisədə maraqlı dağa il keçirə bilərik. Bu nə ilə nəticələnə bilər? Bunu indidən demək məncə tezdir. Sizin partiyanızda təmsil olunduğu Qarabağ komitəsində, mən bu sualı bir dəfə də sizə vermişim. İndi siz növbədə kənar seçki atladınız, ona görə sual verirəm. Belə bir məlumatlar gəzirdik ki, orada təmsil olunan siyasi liderlərə bu ilki parlament seçkilərində mandat söz verildi. Bilirsiniz, bu iddialar çoxdur. Yəni ki, amma hələlik Azərbaycanda mandat müxalifətdə ən çox, belə deyək, radikal müxalifətə verilib. Yəni, Əli Kərimli özü 1995-ci ildə, yəni 2005-ci ilə qədər parlamentdə oturub. Cəmil Həsənli 2005-ci ildən 2010-cu ilə qədər parlamentdə oturub. AXÇP, belə deyək, hakimiyyət tərəfindən AXÇP-nin möhürü, qərargahı Əli Kərimliyə bu islahatçı qanadına veriləndən sonra AXÇP 2000-ci ilə və 2005-ci ildə parlamentdə oturub. O vaxt Müsavat AXÇP-ni satqın, xain adlandırdı və AXÇP kimi Mir Mahmud Miraloğlunu tanıdı. 2005-ci ildə Müsavat getdi, parlamentdə oturdu. Eynən də AXÇP Müsavatı satqın, xain adlandırdı. İndiyə qədər belə deyək, ən çox parlamentdə oturan özlərini və ən çox deputat da, yəni AXÇP haradasa səhv eləmirsə, 2000-ci və 2005-ci illərdə 7-yə yaxın deputatla parlamentdə oturmuşdu. Müsavat bloku da 2005-ci ildə və 2010-cu ildə 5 nəfər deputatla, 4-ü müsavatın üzvüydü, bir də Pəna Hüseyin idi, o da müsavat blokunda, müsavat fraksiyasında belə deyək, orada fəaliyyət göstərirdi. Hələlik ən çox, belə deyək, özünü radikal adlandıran müxalifəti o yerlə verir. İndi onlar deyirlər ki, kiməsə mandat verilib, yaşayarıq, görərik. Yəni, mandat parlamentdə oturmaq belə ayıbsa, belə deyək, müxalifət çıxarlarına xəyanatsa, onda sual verilir. 1995-ci ildən 2010-cu ilə qədər sizlər dəfələrlə parlamentdə oturmuşsunuz. İstər Əli Kərimli olsun, istər Cəmil Həsənli olsun, istər digərləri olsun. Yaxşı, bu ayıbdır, xəyanatdır. Niyə o vaxtı parlamentdə oturdu? Sual ortaya, o vaxt Əliyev hakimiyyəti demokratik idi, indi avtoritar oldu. Yoxsa necədir? Yəni, buna bir açıqlama verəndən sonra artıq
özünüz də siz müəyyən edə bilərsiniz, parlamentdə oturmaq ayıbdır, yoxsa ayıbdır, yoxsa radikal müxalifət oturanda ayıbdır, digər müxalifət oturanda ayıbdır. Yəni, indi bu indi seçimləri, bu cür belə bu məsələlərə baxışları biz buraxırıq bizim cəmiyyətə, xalqımıza. Sizin partiyanın, yenə dediyim kimi, təmsil olunduğu müxalifətin zirvə toplantısı və Qarabağ Komitəsində Razi Nurullayevə dəvət göndərilməmişdir. Bunu nəyindən əsaslandıra bilərsiniz? Bilirsiniz, mən əvvəl onu deyim ki, indi Qarabağ Komitəsində, Qarabağ Komitəsi siyasətə, yəni siyasi bir təşkilat deyil. Yəni Qarabağ Komitəsi. Yəni Qarabağ Komitəsi Azərbaycan daxili siyasətindən qarşıdır. Qarabağ Komitəsi üçün hər kəsə qapı açıqdır. İstər yapı olsun, istər müxalifət olsun. Yəni bizim əsas məqsədimiz, hədəfimiz Qarabağ. Əvvəl, belə deyək, bildiyiniz kimi, yəni heç kimi sirr deyil ki, Əli Kərimli bir neçə dəfə təklif göndərdi və o sizin partiyanın təmsil olduğu qurumuna yox cavab verib. Amma Razi Nurullayevə bir qədər fərqli münasibətdir. Yəni, hər halda tamaşaçılara da maraqlıdır ki, bu yad münasibət nədən qaynaqlanır? Bilirsiniz, Qarabağ Komitəsində də belə deyək, bizim bu köhnə müxalifətdən təmsilçilər olan partiyalar var. Onlar da hesab edirlər ki, Razi Nurullayev AXÇP adından getməməli. AXÇP adından başqa bir partiyasının adı başqa olsaydı, orada iştirak edə bilərdi. Amma burada da ortaya sual çıxır. Yaxşı, bu AXÇP məhz Razi Nurullayevin indi etdiyini 2000-ci ildə Əli Kərimli edirdi. Eynən AXÇP-nin çoxsu bir müxalifətin, radikal müxalifətin başda müsavat olmalı və o vaxtki müsavat, indiki müsavat deyil, o vaxtki müsavat Əbülfəzi Elçibəy mərhum, Əbülfəzi Elçibəy dünyasını dəyişən Azərbaycan Müsavat Partiyası Azərbaycanın bir nömrəli müxalifətdə partiyası idi. Və Müsavat Partiyası bu vaxt Əli Kərimlidir, Mili Mahmud Miralıoğlu müdafiə eləmişdir. İndi də eyni addımları Razi Nurullayev atır. Yəni, fərqli heç nə atmır. Yəni, özünüz baxın, siz gənc nəsilsiniz. Gedib özünüz araşdıra bilərsiniz. Mətbuatda Axundov kitabxanasında 2000-ci ilin mediasını, mətbuatını, yəni Müsavat qazetini və digər. Baxın orada Əli Kərimliyə və AXÇP-nin istihdamçı qanadına nələr deyir. Əgər bu faktlar varsa, niyə bu məsələni qabartmırsınız ki, o dövrdə, məsələn, Əli Kərimliyə qarşı münasibət belədir, indidəki Razi Nurullayev? Valla, əks, bilirsiniz, Razi Nurullayev daha dişli siyasət aparsaydı, daha belə deyək, nəticə əldə edilə biləsi bir siyasət aparsaydı, o məqsədinə nail olardı. Amma burada Razi Nurullayevin tanınmaması həm də onun da günahıdır. Onun apardığı zəyib, sönük, dişli səhv siyasət.